Salam qızlar, necəsiz? Nə edirsiniz? İnşallah ki, yaxşı olarsınız. Mən də şükür yaxşıyam. Bu gün sizlerle bu mövzunu müzakirə etmək istədim qızlar və duyğularımı sizlerle bölüşmək. Daha doğrusu, mən də öz fikirlərimi sizlerle bölüşmək istədim. Ara-ara sizlerle istəsəniz, belə mövzular haqqında paylaşımlar edərəm. Mən də öz fikirlərimi sizlərlə bölüşmək istəyirəm bəzi mövzularda. Hazırlamışdım bunu ə, belə deyim də şəkil şəklində Instagramda paylaşdım və düşündüm ki, burada YouTube-da ə, video halında paylaşım, yəni belə ə, üzərinə səs subs edim və mən də öz fikirlərimi sizlerle bölüşüm. Demək, belə bir mövzudur, qızlar, hansı ki, sizcə gəlin qayınata və qaynanağa baxmaq məcburiyyətindədirmi? İlk öncə onu qeyd etmək istəyirəm ki, ə, hər birimiz insanıq və ömür boyu cavan qalası deyilik. Bizim də bir yaşlanacağımız döənəm gələcək. Bizim də ə, kiminsə əlindən su alıb belə deyim də ən çox bir şey deyim. Su alıb içəcəyimiz bir zaman gələcək. Yəni normal olaraq, yəni dünyanın qayda-qanunu belədir də. Yaradılışımız belədir. Dünyaya gəlirik körpə kimi və yaşayırıq, cavan oluruq, gənc oluruq, ə, orta nəsil, daha sonra qocalırıq. Və ə, və onu da qeyd etmək istəyirəm ki, necə ki ə, yaşlanırıq cavan oluruq. Eyni zamanda da dünyaya gəlirik, müəyyən bir yaşa çatdıqdan sonra ailə qururuq. Qadın, kişilər də, yəni oğlanlar da və qızlar da. Və ailə qurduğumuz insanın ailəsi ilə nə qədər yaxın olsaq da, nə qədər uzaqda məsafə olaraq, nə qədər uzaq-yaxın olsaq da, artıq e, belə deyimdən ət dırnaq məsələsinə gəlib çıxır. Yəni e, nə qədər o belə deyimdə, belə belə deyim aydın başa düşülsün. Tutalım gəlin e, qayınata-qaynana bir-birlərini sevslərdə, sev məsələlərdə yenə də Yəni o bir sız var edir, atsansa atılmaz, satsan satılmaz. Yəni ayrılacaq bir e, nə qədər uzaq olunsa da, nə olsa da, yenə də ayrılmaz bir şeydir də. Artıq bu sənin e, belə deyim, nə qədər uzaq olursun, yenə də evinin içidir. E, burada məsələ, burada sualım mənim e, qaynataya, qaynanağa gəlin baxmaq məcburiyyətindədimi? Mən düşünürəm ki, ilk öncə nəzərə nəzərə almaq lazımdır və düşünmək lazımdır ki, hər birimiz dünyaya gətirdiyimiz uşağımızı əziyyətlə ə, dünyaya gətiririk, onu zəhmətlə baxırıq. Yəni çox əksər insanlar belədir. Yemiri yediririk, içmirini içdiririk, istəyir bütün gözəlliklər onun olsun. Maddi-mənəvi həyatımızı həsr eləyirik övladlarımıza və düşünürəm ki, həsr etdiyimiz zaman da sabah o övladlarla bağlı böyük ümidlər ürəyimizdə düşünürük. Təhsili olsun, gələcəyi olsun, toyunu görmək olsun və evliliği olsun, balamın balası olsun. Bu kimi düşüncələr hər bir ə, yəni ailə qurub övlad sahibi olan bir insanın kişi və qadın təbii ki, qeyd etmək istəyirəm ki, normal insanlardan gedir də söhbət. Yəni tüfeyli həyat quran, tüfeyli həyat yaşayan, övladı dünyaya gətirib amma nə üçün gətirdiyini bilməyən qadın və kişidən söhbət getmir. Normal ə, ailələrdən gedir söhbət. Və düşünürəm ki, hansı ki zəhmətlə, əziyyətlə dünyaya gətirdiyimiz övlad hər addımında, hər bir belə deyim, addımında fikir, fikirlərimiz, düşüncələrimiz, tərəddüd içində qalmaqlarımız, narahatçılıqlarımız, ona görə övladlarımızla bağlı təbii ki, arzularımız, istəklərimiz sonsuz olur, ümidlərimiz çox olur. Və düşünürəm ki, hər bir insan avar gələcək, zaman gələcək, qocalacaq və heç kim əbədi olaraq cavan qalmayacaq. İlk öncə düşünürəm ki, gəlinindən öncə məncə oğul, təbii ki, burada da yaxşı oğuldan söhbət gedir. İlk öncə oğul atasına, anasına baxmaq məcburiyyətindədirmi? ə ona mən məcburiyyət demirəm, yəni məcburiyyət sayılmıram. Necə ki valideyin övladını dünyaya gətirir. Təbii ki o övlad demir ki, məni dünyaya gətir. Biz özümüz istədiyimiz üçün, övlad sahibi olmaq istədiyimiz üçün övladı dünyaya gətiririk də. Gətiririk və əziyyətlə, zəhmətlə O övladı böyüdürüksə, düşünürəm ki, sabahda o bir stakan suya ehtiyac, o mühtac olduğumuz o dövrdə, o yaşlılıq dövründə. Amancə oğul əlbəttə ki, əlbəttə ki öz atasına, anasına baxmalıdır. Təbii ki, burada istisnalar çoxdur. Hansı ki, ilk növbədə ata-ana olmağı qoyuram qırağa. İnsanda ilk növbədə vicdan olmalıdır ki, vicdanı olan bir insan məncə düşünürəm ki, heç atası anası qalsın qırağda, ehtiyac, möhtac olan, ona möhtac olan ehtiyac sahibinə belə əl uzadar qaldı ki, ata-anaya, təbii ki Allah uzaq eləsin bizlərdən. İndiki dövrümüzdə atasını, anasını küçələrə atan sonsuz sayda qızlar da var, oğlanlar da var. O bəzən deyirlər, ay qız anaya, misal üçün qız ataya, anaya canı yanır. Tutalım oğlandan daha çox. Bəli, hardasa oğlanlardan çox qızlar atasını, anasına canı yanır, amma şəxsən elə oğullar var arkə, yəni 100 dənə qız gələ, heç e, anaya göstərdiyi qayğının 1 faizi oğlun anasını atasına göstərdiyi qayğının 1 faizini o 10 dənə qız e, göstərmir. Yəni ona görə də ilk növbədə Allah nəsib etdiyi zaman xeyirli övlad nəsib etsin. Qız oldu, oğlan oldu heç bir fərqi yoxdur. Ona görə də, hə. Onu demək istəyirəm ki, təbii ki, təbii ki, məcburiyyət, onun məcburiyyət kimi e, adlandırmaq biraz mənə görə şahsan qəribə gəlir. Tutanım oğlu böyütün oğlu dünyaya gətirmisən. Söz yox, onu e, səni saxlamaq üçün dünyaya gətirməmisən ki, sən övlad sahibi olmaq istədiyin üçün onu dünyaya gətirmisəndən. Ancaq səhər o övlada o oğula, o qıza adətən indi qayınata, qaynana, ana ata gedib qızı ilə qalmır da, oğlu ilə qalır. Ona görə də oğlan, oğlan oğuldan danışıram mən adətən. Və həmin oğul, o ıı, əziyyətlə, zəhmətlə, əgər içində də vicdan varsa tutalım ki, bilirsə ki, görürsə ki, ata ana bunun üçün hər şey edib, əziyyətlə, zəhmətlə bunu ıı, boya başa çatdırıb, tutam ailə sahibi edib, hər zaman yanında olub. Əgər o oğlanın danı varsa mən düşünürəm ki gəlin baxmaq istəsə də baxmaq istəməsə də o oğlan öz atasına, anasına baxacaq ə istə hansı gəlin oğur olsun baxmaq istəyən, gəlin də baxmaq istəməyən gəlin də. Ona görə təbii ki ilk növbədə bu məsələdə bütün demək olar bütün ağırlıq, bütün yük oğlanın üzərinə düşür və qəbul etmək lazımdır ki bu gün o indi yəni bu günümüzdə o qədər istəmədiyi halda qaynanası ilə, qayınatası ilə yaşayan sonsuz sayda gəlinlər var. Desən, deyəcəy məcburiyyətdən baxıram, başqa çarəm nədir? Amca mən düşünürəm ki əsas məsələyə gələk. Mən düşünürəm ki, əgər bir gəlin qayınatasına, qaynanasına baxmaq ə, məcburiyyəti onu ə, bu söhbət ətrafında danışırıqsa, mən düşünürəm ki, orada o məcburiyyəti ə, aradan qaldırmaq, məcburiyyət içərisində saxlamamaq məncə qayınata və qaynanadan aslıdır əgər qayınata və qayınana yaxşı olsalar Ə, həmin gəlinə yaxşı davransalar təbii ki indi bir məsələ də var da gəlin də vicdanını gəlindirsə gəlin də ediləni bilirsə yaxşılığı başa düşən gəlindirsə hə amma elə gəlinlər var ki sənə qədər ona yaxşılıq edirsən də o onu başa düşəsi deyil indi ona görə deyirəm əgər yaxşı gəlindirsə edilən yaxşılığı başa düşürsə qayınata qayınana da elə davranmalıdır ki gəlin ə, o ataya anaya məcburiət qarşısında deyil könüllü olaraq baxmalıdır vicdanla, könüldə olaraq baxmalıdır. Ümumiyyətlə bu mövzular dərin mövzulardır. Mən belə düşünürəm qızlar qarşılıqlı hörmət olanda, qarşılıqlı vicdan olanda, qarşılıqlı ediləni başa düşmək olanda məncə elə qayınata-qaynana da gəlin də münasibətləri çox gözəl olur. Gərək edilən yaxşılıqları qarşılıqlı başa düşəsən əsas budur. Siz necə düşünürsünüz, qızlar? Yorumlarda fikirlərinizi yazmağı unutmayın. Görüşərik, hədəliyik.